Salam əziz Kanal 13 izləyiciləri, yeni proqramımızla, ilk verilişimizlə sizlərin hüzurundayıq. Bugünkü qonağımız Neftçilərin Hüquqlarını Müdafiə Təşkilatının İctimai Birliyinin sədri Mirvari Qəhrəmanlıdır. Mirvari xanım, xoş gəlmişsiniz. Öncədən sizə öz adıma günəşli olaylarında bizi məlumatlandırdığınız üçün çox təşəkkür edirəm. İnanıram ki, yeni verilişimizin, nəzərinizə çatdırım ki, yeni verilişimizin ilk qonağısınız siz, ilk proqramda ilksiniz siz. Çox maraqlı keçəcəyinə əminəm. İnşallah. Mirvari xanım, siz Azərbaycan qeyri-hökumət təşkilatı sektorunun ən tanınan nümayəndələrindən birisiniz. Bu sektorda işlər necə gedir? Layihələriniz varmı? Yaxşı sualdır və məqamında olan suallardır. Bugün yaxşıdır. Yəni, bugün yaxşıdır deyəndə ki, oktyabr 2015-ci ildən bu tərəfə götürsən, yaxşıdır. Yəni ki, layihələrə bildiriş verdilər. Bunlar hamısı keçmişdə olanlar idi, 14-də olan layihələrə. Hesablardan həbslər götürüldü, sərhədlər açıldı. Biz rahatca gedirik, gəlirik. Amma hələ ki, problemlər, bugünkündən də problemlər var ki, həmkarlarımız ölkəyə qayıda bilmirlər hələ. Üstlərində cinayət işi adlanan, amma bilmirəm, tam götürülüb yoxsa yox, məsəl üçün Elçin bəyinə əlaqədər. Amma sabah nə olacaq bilmirəm. Bugün layihəm var, bugün işləyirəm mən. Yaxşı, ilin axırında layihəm qutardı sonra, bax, ona yaxşı deyə bilmirəm, bugün yaxşıyıq, bugün qeyri-hökumət təşkilatları var, sabah olacaq ya olmayacaq sual altındadır. Bir neçə gün əvvəl Kanal 13-də qonaq olan Əli Məmməd Nuriyev sizin də layihənizə bildiriş aldığınızı söylədi. Necədir durum? Ümumiyyətlə, hökumətin qeyri-hökumət təşkilatlarına qarşı bu münasibətin yumşaldığını söyləmək olarmı? Bu yumuşatma adlandırılır, bu yumuşatma olmur. İllərlə gedən siyasətlər olur. 13-də bir siyasət oldu, 14-də bir siyasət oldu, 15-də siyasət dəyişildi, biraz başqa istiqamətə yönəldirdi və mən o vaxt yumuşatma deyəcəm, o vaxt siyasətin tam yaxşı siyasət olduğunu deyəcəm. Qeyri-hökumət təşkilatları haqqında, qrant haqqında qanuna olunmuş əlavə və dəyişiklər oradan çıxarasın. Bax, mən onu yumuşatma yox, hökumətin gözəl siyasəti adlandıracaq. Bütün çətinliklərə baxmayaraq, belə dediyiniz kimi də fəaliyyətiniz davam edir. Bəs yeni QHT qanunvericiliyi sizi küncə sıxışdırıbmı? Nə durumdadır sizdə vəziyyət? Biz 14-də də fəaliyyətimiz davam elətdirmişik. Onda ki, izlənirdim. Demək olar ki, hər gün prokuratora çağırırdı. Ailəm pis vəziyyətli idi. Övladım mühacirə qaçmağa məcbur olmuşdu. Təşkilat üzvlərini prokuratoraya çağırırdılar. Və çox ağır bir situasiya dedi, siz inanın, bir gün fəaliyyətimiz dayanmayıb. Çünki mən qapıma gələn, məndən imdad istəyən, kömək istəyən adamı mən onu anlada bilmərəm ki, qrant nədir, prokuratura nədir, şahidmi, yaxud da ki, cinayətkarmı qismində bu proseslərə dəvət olunurdu. Amma yəni ki, fəaliyyətimiz davam necə edirdi, etmişdi və edəcəkdi. Layihəmizi qeydiyyatdan keçirdilər. Mən buna çox şadam. Ona görə ki, mən artıq regionda işləyirəm. Şirvanda, Salyanda, Neftçalada treninglərə aparıram, işçiləri marifləndirirəm, buklet sayıram. Əmək qanunvericiliyinin 4 maddəsinə əlavə və təkliflər irəli sürmüşü. Çox təəssüf olsun ki, hələ bir irəliləyiş görmürəm. 10-cu platform ilə əlaqədə qiymətləndirmə aparmışıq. İndi yəqin müşahidə edirsiniz ki, biz həmişə deyirik ki, Azərbaycanın neft pullarını yedilər, apardılar, xərclədilər. Mən indi təhqiqat aparıram ki, görəsən mənim ölkəmlə, mənim neftimlə millət bəhlələnib. Azərbaycan xalqı baxır, yoxsa xarici aparıb. Bu fəaliyyətlər davam edir, bu qrant deyil, qrantdan kənar edirik, həmişə etmişi verəcək. Yəni ki, bir vətəndaş mövqeyi kimi. Bu həm vətəndaş mövqeyidir, həm bu mənim üçün doğma bir sahədir, hasilat sənayesi, bütün ailəm neftçidir və həm də mən indi deyirəm ki, hüquq müdafiəçisiyəm ona görə. Çox təşəkkür edirəm. Bu günlərdə bir məlumat yaydınız. Amec Services Limited şirkəti ölkə büdcəsinə 345 milyon dolar ziyan vurub. Bu barədə biraz ətraflı məlumat verin. Sizcə kimin şirkətidir bu? Çox sağ olun. Şotlandlar şirkətidir. Təşəkkür edirəm. 140 milyon haqqında bir məlumat vermişdik. Orada yerli işçilərə qarşı diskriminasiyadan xəbər vermişdik.
Hasilatın pay bölgüsü sazışına əlavə olunmuş protokolları pozduqları haqqında məlumat vermişdik. İkinci 340 milyonluq haqqındakı ölkəmizdən kənara çıxardıblar və mən bunu hesab edirəm ki, vergidən yayınmadı. Bununla əlaqədə müvafiq orqanlara məlumat vermişik və düşünürük ki, AMİK-də gedən bu proses mütləq dərəcədə başqa şirkətlərdə də yoxlanmalıdır. AMİK-dəki yoxlanmalıdır, çünki AMİK ATA konsorsiumun tərəflərindən biridir. ASFIN, TİKFIN, AMİK və hasilatın pay bölgüsü sazişində iştirak edirlər və Şah Dəniz layihəsində iştirak edirlər. Hətta AMİK dövlət neft şirkətinin elan etdiyi tenderdə də udub və o tenderdəki neftərimə zavodunun yenidən rekonstruksiyası olmağına əlaqədar mühəndis layihəsi verilib. Qeyd eləyim ki, adətən tenderə layihə verən, iştirak edən şirkət mütləq dərəcədə yoxlanmalıdır. Gördünüz ki, ardınca AMİK-in neçə ölkədə törətdiyi belə fəsadlarla bağlı cərimələr, məhkəmə çəkişmələri, ətraf mühitə vurduğu ziyanla əlaqədar xeyli məlumat yığdıq. Bu məlumat dəqiqdir, linklər var məndə, istinad nöqtələrim var və mən çox təəccüb qaldım. Niyə AMİK? Niyə AMİK-i? Mən elə-belə sual vermirəm. Ona görə ki, dəfələrlə BP-yə müraciət etmişik ki, niyə yerli şirkətləri tenderə buraxmırsınız? Mənim ölkəmdə işsizlik var. Niyə yerli şirkətlər tender qalibi olmurlar? Bəzən bu xarici şirkətlər Azərbaycanda qeydiyyatdan keçirirlər ki, bu tenderdə güya ki, Azərbaycan şirkət kimi iştirak eləsin. Yaxud da ki, AMİK ya başqa bir şirkət olsun, onlar tender qalibi olurlar, subpadrat qismində hansısa bir şirkəti ora cəlb eləyirlər Azərbaycan şirkəti, amma o şirkətdən 2-3 nəfəri işə götürürlər. Bax, mən bunu qaldırmaqda məsələni davam edəcək. Yaxın günlərdə əlavə araşdırma görəcəksiniz və deyirəm ki, Kürsən xarici şirkətlər mənim ölkəmin milyonlarını nə qədərləb? Panama. İndi Panamada məsələsi qaldırılıb. Londondakı mülkləri eləyilib. Bu da mənim pulumdur. Ölkəmin xalqımın. Yaxşı, Azərbaycanlının aldığı mülkü, oğurradığı pulu, tutaq ki, ya oğurramadığı pulu, biznes nəticəsində qazan. Onu hələ aydınlaşdırmaq lazım. Mən ixtiyarım yoxdur, mən bunu deyim. Bunlar təmiz pul, ya çirkli pul da. Mən onu başa düşdüm. Bəs xaricinin apardığı pulları o da araşdırmalıdır ki, bizim ölkədən çıxarılan pulları ola hara xərcləyiblər. Villa mı alıblar? Yaxud da ki, dincəlməci, ya da ki, yaşlaşmağı üçün də xərcləyir. Bax, qızım, məqsəd budur. Mirvari xanım, bir az suallarımızın gedişatına fərqli bir sual vermişsə. Hafiz Hacıyev bu yaxınlarda mətbuatda sizinlə bağlı bir fikir səsləndirib. Qəşək fikir səsləndirib. Azərbaycanın sata-sata gedən yalancı hüquq müdafiəsi deyib. Bununla bağlı qısa bir cümlə nə demək istəyərdiniz bu şəxsə? Allah ona şəfə versin, xəstə adamdır. Xəstə adamı adam ələ salmaz. Həm də siz hasilat sənayesində şəffaflıq təşəbbüsü QHT koalisiyasında təmsil olunursunuz. Deyirlər ki, bu koalisiyaya üzv olan QHT-lər başqa QHT-lərdən daha yaxşı durumdadır. Çünki onlar Azərbaycanın beynəlxalq öhdəliklərinə görə ölkənin durumunu müəyyənləşdirmək üçün bəzi rol oynaya bilirlər. Bu gerçəkdən də belədirmi? Hansı fikirlər səsləndirə bilərdiniz? Gəl qızım, yox deyim. Deməli, 2003-cü ildə bilirsiniz ki, bu məsələni qaldıran Tony Blair olmuşdur və bununla əlaqədər Böyük Britaniyadan, DFID-dən nümayəndə gəlmişdi və o bizim təşkilatla da görüşdü, bu məsələni müzakirə etdik və həmin koalisiyanın təsisçilərindən biri olmuşam və çox güclü qeyri-hökumət təşkilatları idi təsisçiləri. Təşkilatçı Soros idi deyə və təşkilatların fəaliyyətlərin bildiklərindən bu koalisiyanın yaradılmasına köməkli elədilər və ilkin maliyyə dəstəyini ayırdılar. Yəni ki, maliyyə dəstəyi ayrılmadı ki, mən pul alım orada işləyim. Maliyyə dəstəyi ayrıldı ki, bir institusiya nə olsun, orada otursun, tərcümələri var və ilaxır və s. Çox təəssüf olsun ki, gərək bu koalisiyaya tezliklə pul məsələsi ayrılmayaydı. Və bir də ki, gərək
müəyyən layihələrə ayrılmalı idi, o başqa bir mövzudur və koalisiya cəlb edilmə prosesi başqadır ki, fiziki şəxslər olsun, bütün ümumiyyətlə bu sahədən anlamı olmayan adamlar gəldi. Mən tam məsuliyyətlə deyirəm, çox hörmətlə yanaşıram mən həmkarlarıma, öz fəaliyyət göstərdiyi sahələrdə uğurlar arzulayıram. Amma o koalisiyada, qızım, o koalisiyadan 80%-nin bu prosesdən xəbəri yoxdur, nəyə görə gəliblər. Əgər koalisiya güclüdürsə, biliyi də güclü olmalıdır, məlumatlığı da güclü olmalıdır. Və çox təəssüf ki, bu koalisiyada bu dəfə çox böyük biabırçı hadisələr baş verdi seçimdə. Yeri gəlmişkən orada idarə heyətinə seçkilər oldu. Orada etirazınızı bildirdiniz. Bilirsiniz, bəzən insanı anlamırlar. Çox sağ olsun mənim həmkarlarım namizədliyimi verdi. Namizədliyi verəndə yaxşı deyir ki, deyəsən ki, iştirak eləmirəm və əvvəlki birinci yaradılan koordinasiya şurasının üzvü olmuşam. Ən əsas şirkətlərlə danışdıq, çox köşə məsuldan işləyirdik. Və onsuz da mən işləyirəm. Onsuz da təşkilatımız bu mədən sənədi şəffaflığın artırılmasına qədər layihəyə də keçirdik. Təklif və tövkilər vermişik. Çox tərəfli qrupun hüquqi statusuna əlaqədar təkliflər vermişik. Və o seçkidə mən çox belə gülməli bir vəziyyətə də düşdüm. Dedim, çox sağ olun ki, sıfır yazmadınız mənə. Və çox güclü mütəxəssis hesab elədiyim İlham Şabana səs vermədilər. Və bu sahədə fəaliyyətimiz olan bizim təşkilata səs vermədilər. Allah razı olsun onlarda, o uğura arzulayıram ki, yaxşı ki, sıfır vermədilər. Bundan qədər. Amma söhbət ondan ibarətdir ki, qızım, eşitdilər ki, bu koalisiyaya yol açıqdı. Eşitdilər ki, bu koalisiyaya Dünya Bankı maliyyə ayırıb. Bu da yaxşıdır. Bu da yaxşı ki, fəaliyyətini artırmaq istəyirsən. Amma sənin layihələrin, beynin olmalıdır ki, layihəni yazasın. Konkret deyə bilərsinizmi, hansı siyasi qüvvələr burada təmsil olunur? Ümumiyyətlə, burada həmin şuradan istəyirsiniz. Bəli. Mən Milli Azadlıq Hərəkatının iştirakçısı. Çünki demişdiniz ki, sitat səsləndirmişdiniz ki, Milli Şuranın məsləhət bilmədiyi qüvvələr kənarda qalıb. Şəxslər kənarda qalıb. Deməli, mən həm İctimai Palatanın üzvü olmuşam, Milli Azadlıq Hərəkatının iştirakçısı olmuşam, Sitsuhun Demokratik Kongresdə olmuşam, Milli Şurada iştirak eləmişəm, sadalayıram niyə? Hamını tanıyıram ki, kim gündüz müxalifət, axşam iqtidardır. Kim hansı partiyanın üzvüdür, özünü göstərmir. Hansı partiyanın rəhbərliyində təşkil olunur. Çox təəssüf ki, gərək bu nizamnamədə, bu koalisiyanın əsas naməsində yazılmalı idi ki, kim hansı bir siyasi partiyanın rəhbər orqanında təmsil olunursa və hansısa bir siyasi partiyanın rəhbəridirsə, orqanında iştirak edirsə, o partiyanın, o təşkilatın rəhbəri işini fəaliyyətini o qurumlarda müvəqqət olaraq saxlamalıdır. Ona görə ki, istər-istəməz partiyanın siyasətini yeridirsə, mütləq ora yeridəcək. Yeri olmasa da bir dənə söz deyim ki, mən vaxtı ilə Demokrat Partiyasında Rəsul Quliyevin mavin olmuşam. Məsəl üçün, mənim dediyimlə partiyanın dediyi uyğun gəlmirdi. Ona görə təşkilatımızı qeydiyyatdan keçirən kimi partiyadan istifa verdim. Məcbursan qızım ki, Ümid Partiyasının üzvüsən. Harada olmağına asılı olmayaraq, mütləq partiya siyasətini nəzərə almasın. Hörmətdir bu partiya. O partiyada Cəhbənin İdarə Heyətinin üzvü var, İlham Hüseyinli oradadır. İdarə heyətində Mehriban vəzir. Mehriban vəzir indi seçmədilər. Bundan əvvəl bəli, Milli Şuran təmsilçisi seçilmədi. Adları sadalamayayım qızım, Oktay özü 51-101-i nahaq yerə deməyib və ora düşən hörmətli şəxslərdən bəziləri o qədər QHT-də fəaliyyətləri məhdud olub ki, ilk presiliz yayılanda artıq diktator kimi yazılmağa başladılar. Koordinasiya şurası ondan ibarətdir ki, koordinasiya eləsin adamları, orada olan qəbul edilmiş siyasətləri razılaşdırsın, üzülək və s. və iladır. Həmin qurum mədən sənəsində şəffaflıq proseslərini həyata keçirməsində fəaliyyət iştirak edə bilməyəcəklər. Onların həyata keçirdiyi layihələr hamısı marifləndirici xarakter daşıyacaq.
eyni adamlar regionda otuzdururlar, nədənsə danışırlar, ya fəlsəfəsindən danışırlar. Adamlara nef lazımdır, qızım? Bəli. Əsasən monitoring aparmalıdır, qiymətləndirmə aparmalıdır, beynəlxalq təcrübələr öyrənilməlidir, təklif və tövsiyələr verilməlidir, yəni maraqlı olmalıdır. Həm beynəlxalq təşkilat üçün, həm ölkəmiz, dövlətimiz üçün, həm də hökumətin özü marağında olub həmin koalisiyanın saxlanmasına fəallıq eləməlidir. Yeri gəlmişkən, belə bir iddia var ki, Oktay Gülalıyev dediniz, yadına düşdü. Yəni, hökumət QHT-lərə Dövlət Dəstəyi Şurası xətti 400 min manat ayırıb ki, məsələn, hökumət bu koalisiya üzərində nəzarəti əlinə alsın. Sizcə bu iddia nə qədər doğrudur? Bu boş şeydir. Bu, Oktay Gülalıyevin vəziyyətdən çıxma üçün atdığı addımdır. Oktay Gülalıyev gərək ya oradan istifa verməlidir, o yazdıqlarına əsasən, yaxud da ki, aydınlıq gətirməlidir, o 400 min nədir, alınmadı. Alınmadı qızım, dediyi sözlər düzdür, öyle aydınlıq gətirməlidir. Adam da biraz cəsarət olmalıdır. Məsələn, o ümumiyyətlə, qrup söhbətləri çox müzakirə edir koalisiya seçkilərində. Mən özüm də tələb edirəm. Kim kiminlə qruplaşıb və ya insanlar ümumiyyətlə qruplaşıb seçkilərdə qalib gəlməyə çalışması normal bir haldır məncə. O başqa seçkidir qızım. Məsəl üçün, bax, indi İqbal bəy, biraz pis çıxmasın da, deyirəm ki, İqbal bəy namizədliyim verir, düzdür mü, Ağdaş rayonda? Onun borcudur ki, və qəbul olunandır ki, siz hamınız həmin seçicilərə deməlisiniz ki, o kimdir, sizin üçün nə eləyəcək, onların dəstəyini istəyəcək. Amma qızım, bu idarə həyətində cəmləşmək o belə şey deyil. Əgər mənim namizədliyim varsa, mən həmin adamlar üçün gün ağlamayacağım, qanun qəbul eləməyəcəm. Bu tamamilə cinayəri şeydir, şeytan ayrı şeydir də. Burada təbliğat, təşviqat boş şeydir. Bəziləri yazırlar ki, qruplaşma, niyə qruplaşırsan? Sən əgər sənin fəaliyyətinə bələddirlərsə... Çünki orada Oktay Gülalıyev qeyd etmişdi ki, adını çəkmədiyim bir insan, bir qrup, məsələn, bir qrup adamla ortaq məxrəcə gəlib. Onun üzərindən bu sual çıxdı. O düz deyir ki, sonradan o iki qrup birləşdilər, bir yerdə getdilər. Həmin qrupu təşkil edən insana yaraşdırmazdı, amma onun özünə də onu səs verəyərdi. Sadəcə xarakterdir, insanın xarakterini dəyişmək olmaz. Həmin adamlar çalışmalıydılar ki, Koordinasiya Şurası o qədər güclü olsun, ətrafı o qədər güclü təşkilatlar yığılsın, hökumət özü onlarla xaiş edib əməkdaşlığa geçsin ki, şəffaflığın artırılmasına xidmət edə bilsinlər. Məsələn, son iddialar da var ki, Sabit Bağırovun Koalisiyanın İdari Heyətinə yeni seçkilərin keçirilməsi ilə bağlı tələb irəli sürüb. Sizcə nə qədər, məsələn, bu iddialar, həm də iddialar var ki, seçkilərin yenidən keçirilməsi ilə bağlı koalisiya parçalana bilər? Sabit bəyində ağıllı adamdır, sahəni bilir, çox doğmadır ona koalisiya. Nə qədər realdır bu parçalanma ehtimalı? Parçalanma, bilirsən, indi Azərbaycan mühitində nə isə bu bir adət halına keçib. Birinci, parçalanma xarakterinə, o sahədə ixtisaslaşmış adamlar, həmin bizdə koalisiyada var, ehtiyac yoxda hamınız tanıyırsınız. Mən isə təklif edirəm ki, bu başqa ölkələrdə Qazaxıstanda da var. Mütləq bu şəffaflığından bu koalisiya məşğul olmaq, ikinci bir koalisiya da yarada bilər, ya şəbəkə yarada bilər. Və mən təhlib elədim ki, və düşünürəm də ki, iki memorandum imzalanıb hökumətinə, o memorandum tərəflərindən ki, güclü təşkilatları əməkdaşlıq edin, bir araya gələk, adı nə olacaq bilmirəm, şəbəkə mi, ad tapıla, bir araya gələk, öz nümayəndəmizdə çox tərəfli qrupa verək və çivik, bacarıqlı, gücə malik olan bir qurum olsun ki, bu koalisiyada əmələ gələn biabırçılığı örtsün. Mirvayl xanım, suallarımız bu qədərdir qonağımız olduğunuz üçün və suallarımıza geniş və ətraflı izah verdiyiniz üçün sizə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ ol, qızım. Mən çox məmnun oldum ki, sizin birinci verilişdə sən baxarsan ki, ayağım yüngüldü, ürəklə gəlmişəm. Böyük hörmətim var hamınıza. Uğurlar, qızım. Çox təşəkkür edirəm. Bizim də hörmətimizə. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun, var olun. Əziz izləyicilərimiz, bununla da ilk verilişimizdə sizinlə sağollaşırıq. Yeni görüşlərdə görüşmə ümidi ilə hələlik sağlıqla qalın.